Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Mən Nail Sadqov. Hər birinizə salamlayıram. Bu videoda sizlərlə Miq və sertifikat imtahanına hazırlaşan ibtidai sinif müəllimləri üçün keçirdiyimiz qəbul tipli imtahanlardan sadəcə 20-ci sınağın riyaziyyat suallarının izahına baxacağıq, dostlar. Sınaq suallarının izahına keçid etməmişdən öncə qarşıdakı müddətli olacaq sertifikat imtahanına hazırlaşan ibtidai sinif müəllimləri üçün hazır paketlərimiz var. Həmin paketlər haqqında qısa məlumat verəcəm, dostlar. Birinci paketimiz sınaqlar paketidir. Yəni burdan da görürsüz, sınaqlar paketi qiyməti 15 manatdır. Hər 3 fənnə əhatədir. Yəni həm riyaziyyat, həm Azərbaycan dili, həm də kurikulum fənnlərini əhatə edən bir pakettir. 1 ay üçün cəmi 15 manat ödəniş həyata keçirmiş olursuz və bunun qarşılığında 8 ədəd mövzу sınağı və 4 ədəd ümumi sınaq əldə etmiş olursuz. Bütün sınağın suallarının video izahları mövcuddur. Yəni sınağı işlədikdən sonra balları görürsünüz və hansı sualları yanlış yazmısınızsa, video izahdan belə deyək, yararlanaraq detallı formada öyrənmiş olursunuz. Bundan başqa var bizim video dərslərimiz. Video dərslərimiz hansı formatdadır? Bir də sınaqlar paketi ilə bağlı qeyd edim ki, yəni əgər ikinci ay üzrə də davam etmək istəsənsiz, növbəti 8 mövzunu işləyirsiniz və əlavə 4 ümumi sınaq işləyirsiniz ki, yəni eyni qaydada üzrə 15 manat ödəyib ikinci ay dəldə də bilərsiniz. Bundan başqa qeyd etdiyim kimi video dərslərdir ikincisi. Video dərslərin tam paketi 30 manatdır. Yəni əvvəllər biraz daha bahaydı, indi belə deyək. Qiyməti biraz endirmişik ki, hamı yararlana bilsin. Tam paket üçün cəmi bir dəfə ödəniş edirsiniz, yəni 30 manat. 30 manatın qarşılığında nələr əldə etmiş olursunuz? 1. Bütün mövzuların izahları. Yəni riyaziyyat üzrə nə mövzular var, hamısının izahları sizə göndərilir. Test bankımız üzrə olan bütün sualların dənə-dənə izahları. Yəni bütöv testlər əldə edirsiniz, plusta testlərin izahlarını. Ödənişsiz ümumi sınaq imtahanları, Yəni hansı ki, bunlar yekunda sizə göndərilmiş olur. Testləri işlədikdən sonra bir də çətinlik çətdiyiniz suallarda yenidən bizimlə əlaqə saxlayıb həmin sualların izahlarına yenidən, belə deyək, yanaşmış olursuz fərqli aspektlərdən. Və ənhəyat üçüncü paketimiz canlı dərslər paketidir. Düzdür, hal-hazırda canlı dərslər üçün yerlər yoxdur, amma yaxın müddətdə təqribən 3 həftə sonra, indi bu sınağın müddətindən sonra deyirəm təbii ki, bizim yeni sıfırdan qruplarımız olacaq, sürətli qruplar olacaq canlı dərslər üzrə. Həmin qruplara qoşularaq, yəni aylıq da 20 manatdır, çox münasibdir. Həftədə 2 dəfə, hər biri 90 dəqiqə olmaqla Zoom ilə canlı dərslər keçilir. Amma sürət qruplarında daha çox dərs keçmiş olacaqsınız, yəni həftədə 3 dəfə və yaxud 4 dəfə dərslərimiz olacaq ki, sertifikat imtahanına qədər rahat formada, belə deyək, imtahana hazırlaşa biləsiniz. Hər mövzuya uyğun mövzu sınağı işlənir. Yəni belə deyək, burda işləndikdə hər bir mövzusu nağının hər dərsdən sonra sizə işlədirmə işlətmiş oluruq. Yəni göndərilir, özünüz işləyirsiniz və anlaşılan sualların izahına baxmış olursunuz. Çoxlu sayda yekunda qəbul sualları, yəni Miqın tanında, istərsə də əvvəlcərlərdə diaqnostik tanında istifadə olunan bazada olan sualların, hansı ki, bizim məlumuzda var, onları işləyirsiniz. Bundan başqa qəbul tipli sınaqlarımız da çoxdur. Hansı ki, bu 20-ci sınaqdır. Bütün bu tipli sınaqları işləmiş olursunuz. Bundan başqa yenə yəni də canlı mentor dəstəyi var. Yəni nəsə sualınız olduq zaman izin verməyə bilirsiz dostlar. Ümid edirəm, yəni sizlər üçün faydalı ola biləcək bir paketlərdir bunlar. Yəni sertifikat imtahanından öncə ə, ölkə üzrə ən yaxşı paketlərdən biri, bəlkə də birincisidir. İndi özünüz də təbii ki, araşdıra bilərsiniz. Yəni qısa bir müddətdə çox effektiv bir nəticələr əldə edə bilərsiniz dostlar. Əgər başqa bir yerdə də hazırlanırsınızsa, sınaqlar qrupu sizin üçün ən effektivlisidir. Yəni ə, sınaqlar qrupundan yararlanaraq daha çox sınaq işləyib praktikamızı genişləndirib imtahanda daha yaxşı nəticə əldə edə bilərsiniz. Belə çox vaxt itirməyək, artıq sınaq suallarımızın izahına kəsdidəc. 21-ci sualdan başlayırıq. Aralarındakı məsafə 40 kilometr olan iki rayonlan eyni zamanda əks istiqamətdə iki yük maşını yola düşdü. 5 saatdan sonra onlar arasındakı məsafə 580 kilometr oldu. Yük maşınlarının sürətləri fərqinin 4 kilometr/saat olduğunu bilərək, sürəti az olan maşının sürətini təyin edin. Deməli, əks istiqamətlə hərəkətdir, amma öncədən də bunlar arasında müəyyən bir məsafə var. Buradan qeyd edək, iki dənə şəhərdir, məsələn, bura olsun A şəhəri. Burada da başqa bir şəhər var, bura da olsun B şəhəri. Hal-hazırda, yəni ilkin olaraq bunlar arasında müəyyən bir məsafə var. Bax bu məsafəni qeyd edək. Bu məsafə 40 kilometrdir. Yəni kilometr sözünü yazmayacağam, yəni artıq vahid olaraq kilometrlə işləyəcək burada. İndi bunlar əks istiqamətdə hərəkət edirlər. Yəni biri bu istiqamətdə gedəcək yük maşını, digəri də bu istiqamətdə. Əslində qaydanı bilənlər birbaşa sadə formada da yazacaqlar. İndi bacardığım qədər daha detallı formada izah edəcəm ki, hamı üçün aydın olmuş olsun. İndi 5 saatdan sonra bunlar arasındakı məsafə 580 olub. Bu 5 saat bu gedib, 5 saatda bu gedibdir. Onda 5 saatdan sonra arada olan ümumi məsafəni aşağı hissədən qeyd edək grafik olaraq göstərsək, deməli bura oldu 580. İndi bu avtomobillərin sürətlərini də sol tərəfdə burda yazacağam. Məsələn, birinci avtomobilin sürəti budur olsun, ikinci avtomobilin sürəti, yəni yük maşınlarının. Deyər birinin sürəti o birindən 4 kilometr/saat çoxdur. Yəni məsələn, birinin sürətini A desəm, digərinin sürəti nə olacaq? A + 4. Bu formada qeyd edə bilərik. İndi bunlar əks istiqamətlə hərəkət edirlər. Yəni biri bu bir tərəfə gedirsə, 5 saatda nə qədər yol gedəcək? 5-i vururam a-ya. Yəni bu 5 a qədər yol getmiş olacaq. Yəni nəyin edirik? Zamanı 5-i vurdum sürətinə. Sürətin adı demişəm. Digərinin sürəti nədir? a+4. O da 5 saat yol gedib. Onda bunda 5 vurulsuc sadəcə a+4-ü mötərizə yazmağı unutmuram. Sonra bütün bu üç yolu toplayıb bərabər edəcəm 580-ə. Çünki birinci avtomobilin getdiyi yol 5a-dır, ikincinin getdiyi 5a+4-dür və aralarında olan məsafə də 40-dır. Hamzı birlikdə bizə nəyi verəcək? 580-i vermiş olacaq. İndi burdan aşağı istedən davam edək. 5a + 40 5a + 40 + Bunda vurub atsam 5a + 20 edər. Yəni vurmanın paylama qanununa əsasən hər bir ifadəyə vurulmuş olur ordan. Yəni 5a + 20. Bunu hamısını toplayaq, bərabər edəcəm 580-ə. 5a ilə 5a-nı toplayanda 10a olar. Üzərinə gəlinsin 40-la da 20-ni toplayanda 60 70 olacaq. Bu bərabərdir 580 kilometrə. Burdan 10a bərabərdir 580-dan 60-ı çıxanda 520 qalmış olacaq. Buradan da a bərabər olur. 520-ni böləcəm 10-a, sıfırlar silinəcək, düşəcək 52. Deməli a-nın qiyməti oldu 52. Bizdən də zətfə nəyi soruşurdu? Sürəti az olan maşını. Elə doğru cavab D variantına uyğun gəlmiş olacaq burada, yəni 52. Əgər sürətlinini soruşsaydı 52-nin üstə 4 gələrdim, 56 olmuş olardı. Bu bunun əlbəttə detallı izahıdır. Bəs qısa olaraq necə yaza bilər? İndi ona toxunaq. Aradakı məsafə bu avtomobillərin getmədiyi məsafədir. Bu tipli suallarda ümumi yoldan birbaşa siz həmin barədəki məsafəni çıxırsınız əvvəlcə. 580-dən 40-ı çıxanda 540-lar bərabərdir. Deməli, zamanımız bəllidir, 5 saatdır. Vurulsun sürətlərin cəmi aləcə buna da bir V deyək. İndi şərt olaraq görək ki, bunların sürətləri cəmi neçədir? Avtomatik olaraq burada nə etmək lazımdır? 540-ı böləcəm 5-ə. 540-ı da 5-ə böldüyüm zaman, yəni gedilən yolu bölürəm zamana, gedəcək 80. Yəni V bərabərdir 540-ı 5-ə böləndə 108 düşdü. Sürətlərinin cəmi 108-dir. Rahat formada yazmaq üçün indi sol tərəfə silək. Artıq ümid edirəm bu bizə lazım olmayacaq. Yəni hər kəs pristan anladı. Sürətlərin cəmi 108-dir. Yəni 2 dənə ədəd düşünün, cəmi 108-dir. Ədədlərdən biri-də birindən 4 vahid böyükdür. Burda da tam istə modelini tətbiq edə bilərsən. İbtidai sinif səviyyəsinə uyğun olaraq daha rahat olsun deyə. 1-ci avtomobilin sürəti bu olsun. 2-ci avtomobilin sürəti bu olsun. Yəni bunu hissələrdə yazdıq. Sadəcə ikincinin sürətində +4 də yazmağı unutmuruq. Bir-o-birindən 4 km/saat sürətlidir. Sonra tam hissəsində də yazacağam neçə 108. Qaydamız üzrə 108-dən 4-ü çıxırıq, yəni ibtidai sinifdə də bunu hamı tədris edir. Qalır 104. 104-ü 2-yə böləndə 52 düşmüş olur. Deməli bu 52-dir. Burası 52 olmuş olur. Təbii ki, 4-lə toplananda 56 edəcək. Bizə də sürəti zəif olanı soruşur, bu da 50+70 olur. Doğru cavabımız yenə də C variantını almış oluruq. Yəni özüm detallı formada qeyd etdim ki, elə deyək tam başa düşək. Bu sual yəni Təhsil Nazirliyinin, daha doğrusu Təhsilin üzvünün, zətn eyni qurumdur, yəni Təhsilin üzvü Təhsil Nazirinin tabe olan bir qurumdur. Nümunə sualların içərisində də var. Yəni ona görə mütləq sürətlə bunu başa düşmək lazımdır. Keç edirik növbəti 22-ci sualımıza. Deməli yuvarlaqlaşdırma ilə bağlı olan bir sualdır. Nə deyir? 234000 nəsə A9B ədədini minliklərə qədər yuvarlaqlaşdırdıqda ədəd azaldı. A+B cəmi ən çox neçə ola bilər? Ədədi minliklərə qədər yuvarlaqlaşdırmaq nə deməkdir? Təklik, onluq, yüzlük, minlik. Bax bu 4-ün altından xətt çəkirik. Yuvarlaqlaşdırma qaydasına əsasən və ya buradan da xətt çəkə bilərsiz, fərq etmir. İndi <coughs> A-nın ala biləcəyi qiyməti əsasən ya bu artacaq, ya azalacaq. Şərtə əsasən deyir ki, bu ədəd azalıbdı. Onda A nəçə ola bilər? Yəni azalırsa, A 0-dan 4-ə qədər ola rəqəmlər ola bilər. Əgər A5 olsa, bu yuvarlaqlaşan zaman 235 min olardı. Deməli azalıbsa, A 0-dan 4-ə qədər olan rəqəmlərdən biri olacaq, qeyd etdiyim kimi. Deməli A-nın bizdən də A+B-nin ən böyük qiymətini soruşur. A-nın yerinə çox 4 yaza bilərəm. Çünki 5 yazsan, avtomatik olaraq bu artacaq, yəni şərtə zidd olacaq. B nəçə ola bilər? B-nin yerinə əlbəttə ki ən böyük rəqəm, yəni 9-u yaza bilərəm. Burada bir problem yoxdur. 4 ilə də 9-u toplayanda bizə 13 vermiş olacaq. Deməli doğru cavabımız 22-ci sualda B variantına uyğun gəlir. 23-cü sual Düz bucağın 1/5 hissəsi açıq bucağın hansı hissəsini təşkil edir? Bildiyimiz kimi, düz bucaq 90 dərəcəlik bucaqdır. 90 dərəcəlik bucağın 1/5 -də hissəsini tapmaq üçün onu 5-ə bölüb 1-ə vurmaq lazımdır. 90-ı 5-ə böləndə düşəcək 18 dərəcə. Başqa sözlə, 18 dərəcə açıq bucağın hansı hissəsini təşkil edir? Bilirik ki, açıq bucaq özdə 180 dərəcədir. Əlbəttə, hissəni tapmaq üçün, yəni 18 dərəcə 180-in hansı hissəsini təşkil edir? Bunu Sadəcə 18-i 180-ə bölərək rahat formada tapa bilərik. Bu da bərabərdir. Və ya hətta 180-i belə deyək 18-ə bölüb 10 tapa bilərsiz. Yəni 10 dənə hissə deməkdir. 18 onun 1 hissəsidir, də. İndi bunu sürət məxrəcinə 18-ə bölə bilərik. Dərəcələri heç yazmasaqdılar artıq. Burada 1 qalacaq. 180-i də 18-ə böləndə 10 düşmüş olur. Yəni onda 1 hissəsini təşkil etmiş olur. Düzgün cavabımız olur 23-cü sualda D variantı. Davam edirik 24-cü sual. Uzunluğu enindən 3 dəfə böyük olan düzbucaqlının perimetri tərəfi 20 santimetr olan kvadratın perimetrinə bərabərdir. Düzbucaqlının uzunluğunu tapın. Deməli ilk öncə hər kə fiquru çəkək və üzərində rahat formada işləyək. Bir dənə düzbucaqlımız var belə. Uzunluğu enindən 3 dəfə böyükdür. Bir dənə də kvadratımız var. Bu formada düşünəcəyik. İndi şərtdə nə deyir bizə? Şərtdə qeyd edir ki, uzunluğu enindən üstəfə böyükdür. Yəni eninə bir a hərfi desəm, uzunluğu bunun 3 qatı, yəni 3a olmuş olacaq. Bunun perimetri, perimetr tapanda əlbəttə ki, burası da 3a-dır, burada a-dır. İstəsəz düstura da qoya bilərsiniz. Yəni enlə uzunluğu toplayıb 2-yə vura bilərsiniz və ya hətta bunun hamısını toplaya bilərsiniz. Onda buradan P bərabərdir a a 2a 3a-lar da toplananda 6a, 6a ilə 2-ni toplayanda 8a. Deməli perimetr 8a-ya bərabərdir. İndi davam edək. Deyir bu perimetr Tərəfi 20 sm olan kvadratın perimetrinə bərabərdir. Kvadratın tərəfi əgər 20 sm-dirsə, onda onun perimetri nə olacaq? 4 dənə tərəfi var, hamısı da bərabərdir. 20 4-ə vuran da perimetr bərabər olur 80-ə. Onda bu birinci fiqurun ikinci fiqurun perimetri bərabərdirsə, elə buna da 80 yaza bilərəm. Yəni 8a = 80. İndi burdan artıq p sözünü silə bilərik, ehtiyac deyil. Burdan da a-nəyə bərabərdir? 80-i 8-ə bölürəm, düşəcək 10. a-nın qiyməti 10-dur. Amma tələsmirsiz? bizdən nəyi soruşur? Düzbucağın uzunluğunu soruşur. Düzbucağın uzunluğu da 3a-ya bərabərdir. Yəni 3-ü 10-a vuracam, bu da 30.70 olacaq. Deməli düzgün cavabımız 24-cü sualda D variantına uyğun gəlir. Davam edirik, növbəti 25-ci suala baxırıq. B ədədi A ədədindən 4 dəfə böyük, C ədədindən isə 4 vahid kiçikdir ifadəsinə uyğun variantı tapın. Əgər bu tipli suallarda çətinlik çəkirsizsə, variantları qoyaraq tez yoxlaya bilərsiniz. Yerini hər hansı bir ədədlər yaza bilərsiniz. Məsələn, ümumiyyətlə ə, ilk öncə bir giriş də verək buna. B ədədi a ədədindən 4 dəfə böyükdürsə, bu nə deməkdir? Yəni böyük olan B-dir -də, də. B bərabərdir. Burdan da a-nı da yazacağam, c-nı da. B ədədi a-dan 4 dəfə böyükdür. Məsələn, B-ni götürək 4. A olacaq nə? 1. Görürsüz? 4 1-dən 4 dəfə böyükdür. Və ya 8 götürsəz bu 2 olacaq. Onda nə etmək lazımdır ki, bunlar bir-birinə bərabər olsun? Əlbəttə a-nı 4-ə vurmalıyıyam ki buna bərabər olsun. Onda yazacağam 4 vuruslu a və ya hələ sadəcə olaraq 4a yazıraq bərabərdir b-yə. İndi c ilə ifadədir. Deyir b ədədi a ədədindən 4 dəfə böyük, c ədədindən isə 4 vahid kiçikdir. İndi bu b-dir də, bu a-dır. Altdan da yazaq a b və də c. B ədədi c-dən 4 vahid kiçikdir. Yəni böyük olan c-dir. Onda c nə olacaq? 8. Baxın, b ədədi a-dan 4 dəfə böyükdür. Doğrudan da c-dən də 4 vahid kiçikdir. Onda C-nin qiymətini 4 çıxmalıyam ki, bu da B-yə bərabər olmuş olsun. Başqa desəm 4a = b o da bərabərdir c-4. Yəni düzgün cavabımız olur B variantı. Yəni belə suallarda məsələn B-nə ifadə etmir. B-yə bir qiymət verirsiniz. İstənilən bir qiymət verə bilərsiniz. Məsələn B-nin qiymətini lap rəngcə dəyişək burdan yuxarısına yazdıq. Məsələn B-ni götürək 8. A dədə bundan 4 dəfə kiçik olmalıdı da. Yəni B-dən 4 dəfə böyükdür. Bunu götürürəm 2. C istə bundan 4 vahid böyük. Yəni 12 olacaq. Yəni birbaşa da aparıb həmin düsturdə qoysaz, baxın. 4-ücə vuran da 8 edər. B-nin yerinə 8 yazıram. 12-dən də 4 çıxanda yenə 8. Görsəm isə bir-birinə bərabər olmuş olur. Bu da 2021-ci ildə təhsil institutunun keçirdiyi sınaqlarda düşən sualın, yəni oxşarıdır. Ona görə də yəni bu sualları da mükəmməlləş mükəmməl bir formada öyrənmək lazımdır. 26-cı sual, təzə fiqurlara aid olan bir sual tipidir. Deməli, kubun bir üzünün tərəfi 4 olan kvadratdır. Bu kubun tam səthinin sahəsini tapın. Kubun əgər bir üzünün tərəfi 4-dürsə, baxın, kubun bilir ki, 6 üzü var. Bütün üzlər də kvadratdır. Əgər bir üzünün tərəfi 4-dürsə, onda sahəsi nəçə olur? 4-ü 4-ə vururam, edir 16. Yəni bir üzünün sahəsi 16-dır və 6 dənə üz var kubda. Nə olacaq? Əlbəttə ki, 16-nı 6-ya vuracam və da 96.70 olacaq. Deməli 26-cı sualda düzgün cavabımız A variantına uyğun gəlir. 27-ci sual. Aşağıdakı fikirlərdən neçəsi doğrudur? Aha, indi doğruların qabına plus qoyaq, sonra sayarıq. Kvadrat düzbucaqlıdır. Bəli, kvadrat düzbucaqlıdır. Düzbucaqlı olmaq üçün nə lazımdır? Bucaqların düz olsun. Kvadratın da bütün bucaqları düzdüsə, deməli düzbucaqlıdır. Düzbucaqlı kvadratdır. Səhvdir. Kvadrat olmaq üçün nə lazımdır? Sənin bucaqların düz olmalıdır, yəni fiqurlar nöqteyi nəzərdə tuturam. Yəni, Plus tərəfləri də bərabər olmalıdır axı. Düzbucaqlının bucaqları düz olsa da tərəfi bərabər deyil. Demə nə olacaq? Bu yanlış olacaq. 3-cü bənd. Düzbucaqlı paraleoqramdır. Düzbucaqlı? Bəli, paraleoqramdır. Paraleoqram olmaq üçün nə lazımdır? Qarşı tərəflərin parallel olsun. Dördün düzbucaqlının qarşı tərəfləri paralleldir. Bu doğru fikirdir. Kvadrat rombdur. Bəli, bu doğru fikir olacaq. Nəyə görə doğru olur? Çünki romb olmaq üçün bütün tərəflərin bərabər olmalıdır. Təbii ki, eyni zamanda paralel də olmalıdır. Yəni çünki rombun özü də elə deyə paralelqramdır. Kvadratda da bütün tərəflər bərabər olduğu üçün romb sayla bilər. Axırıncı 5-ci punktda deyir, trapesiya düzbucaqlıdır. Bu yanlışdır. Yəni düzbucaqlı olmaq üçün sənin qarşı tərəflərin cüt-cüt paralel olmalıdır. Amma trapesiyada yalnız iki qarışıq tərəf paraleldir. Deməli bu yanlış olmuş olur. İsədəniç nə deyirdi? Deyir fikirlərin neçəsi doğrudur. Doğru olan 3 yerdə plus qoyduq. Deməli düzgün cavabımız B variantına uyğun gələcək. Bununla bağlı YouTube-da da paylaşımımız var, şəkil üzərində qrafik təsvir var və yaxud Instagram-da mail.sabiqov. Baxa bilərsiniz. Yəni orada da bununla bağlı <coughs> belə deyək, post paylaşmışdıq. Rahat formada öyrənə bilərsiz. Bu da çox məşhur sual tiplərindən biridir. Əgər tapa bilməsə çətinlik çəksiniz, bizim əlaqə nömrəmizə yazıb əldə edə bilərsiniz, dostlar. 28-ci sual. Kütlə vahidlərini azalan sıradə düzün. İlk öncə kütlə vahidləri nələrdir, onları xatırlayaq. Milliqram, qram, kiloqram, sentner, ton. Yəni 5 dənə söz kütlə vahidini biz istifadə edirik ümumilikdə. A variantına baxıram. Ar var burada, nə bilim hektar var. Bunlar sahə vahidləridir. Kilometr, metr bunlar uzunluq vahidləridir. Yəni axıra qədər et saymırıq. Ton, bəli, kütlə vahidi. Litr amma tutum vahididir. Artıq millilitr, litr bunlar sıradan çıxdı. Sentner olar, ton olar kilogram olar, qram olar, milliqram olar. Sadəcə bunun fərqi odur ki, bizə nə deyildi? Kütlə vahidlərini azalan sırada yazın. Yəni böyükdən kiçiyə doğru. Diqqət yetirsəniz D ilə E demə olar eynidir. Sadəcə burada tonla sentinerin yeri dəyişibdir. D variantı səhvdir, çünki bilirik ki, sentiner 100 kq-dır, ton 1000 kq-dır. Yəni böyükdən kiçiyə doğru düzmək lazımdır ki, bu azalan sırada olsun. Buna görə 28-ci sualda doğru cavabımız E variantına uyğun gəlir. Yəni bu sözlərdə də Mütləq sürətlə diqqət yetirmək lazımdır. 29-cu sual. Qalıqlı bölmə zamanı bölən 25-ə bərabərdir. Bütün mümkün qalıqların cəmini tapın. Bu tipli sualların konkret düsturu var test tapmaq üçün. 25, yəni orada verilən ədəd. Yəni 1 vahid əksinə vururuq, yəni n vurusunun n-1 bölə 2. 25-i vururam 24-ə, bölürəm 2-yə. 25-i 24-ə vuran da 600 edər, 600-i 2-yə böləndə 300 düşmüş olacaq. Yəni kim bu qaydanı bilirsə də vaxt itirmir. Birbaşa yazdır. Əla. Bəs yaxşı, qayda yadımdan çıxıb. Necə edəcəm? O zaman artıq, yəni riyazi olaraq düşünürük. Qalıqlıq bölmə zamanı bölən 25-ə bərabərdirsə, qalıqlar nə ola bilər? 1, sonra 2, 3. Yəni bu qayda üzə gedəcək. Bildiyimiz kimi qalıq həmişə böləndən az olar. Yəni ən axırincidə olacaq 24. Başqa sözlə siz 1-dən 24-ə qədər olan natural ədədlərin cəmini tapmalısınız onusunda cəm düsturu deyilən bir qaydamız var. Səmərəli sülə hesablamada həmin qaydadan istifadə edə bilərsiniz dostlar. İlk öncə ədədlərin sayını tapırıq. 1-dən 24-ə qədər olan ədədlərin sayını tapmaq üçün 24-dən 1 çıxıb üzərinə 1 gəlirik. Yəni düsturümü də deyirəm hər kəs bilir. Bu edəcək 24 sayda ədəd. Daha sonra birinci ədətlə ən axırıncı ədədi toplayırıq. Yəni 1 üst 24-ün nədir? 25. Vururuq sayına, yəni 24-ə, bölürük 2-yə. Vaxtın həmin düstura gəlmiş oldu. Yəni eyni bir şeydir. Sadəcə olaraq indi qaydanı bilsəniz, yəni bu tipli suallarda məsələn, qalıqlı bölmə zamanı bölən 30-a bərabərdir. Bütün mümkün qalıqların cəmini tapın. Bölən 30dursa, avtomatik 30-u 1 vahid əksinə 29-da vurub böləcəksiniz 2-yə. Məhz o yəni bütün suallarda bu standartdır. Yəni bu qaydadan istifadə edə bilərsiniz, dostlar. 30-cu suala baxırıq. Deməli, zaman məsələlərinə aid olan bir sual tipidir. Tamam, nə deyir? Hazırda saat 14:00-dır. Yəni günorta 2 tamamdır. 5 sutka, 8 saat sonra saat neçə olacaq? Əlbəttə, sutkaların burada bizə heç bir köməyi yoxdur. Sutkalar təkrara-təkrar gedir. Sadəcə dəyişən bir dənə saat olacaq. Yəni 5 sutkadan sonra saat neçə olacaq? Yenə də günorta 2 olacaq də. Günorta 2-dən 8 saat sonraya getməliyəm. Nə olacaq? Əlbəttə ki, 14-ün üstə 8 gələndə 22:70 olar. Deməli, axşam 22:70 olar. Bunu indi bir az çətin versiyası nə ola bilərdi? Burda məsələn sizə saat verərdi, nə bilim. Konkret olaraq deyək ki 100 saat sonra, məsələn indi ədəddə də deyirəm. Deyək ki saat 14:00-dur, 100 saat sonra saat neçə olacaq? Bu zaman nə edirsiniz? 100-ü bölürsüz 24-ə. 100 24-ə böləndə 4 dəfə düşər. Niyə 24-ə bölür? Çünki hər 24 saatdan bir zaman təkrarlanır də, indi sutka. 24-ü 4-ə vuran deyir 96. Qalıq qalır 4. Demək ki 4 saat sadəcə verilən vaxtdan sonraya gedəcək. Yəni sonra deyirsə sonraya gedirsiniz. 14-ün üstə 4 gələndə 18. Yəni cavab A olardı. Əgər əvvəl desəydi 14-dən 4 çıxardı, cavab 10 olardı. Yəni bu tipli sualların da digər versiyaları dediyim variantlardır. Mütləq surətdə onları da bilmək lazımdır. 31-ci sual nə deyir? Bərabəryanlı üçbucağın tərəfləri ə, deməli 8 və 15-dir. Onun perimetri ən çox nəçə ola bilər? Deməli bərabəryanlı üçbucaqdır tərəflər bəllidir. İki tərəfin verilib təbii ki. Bir dənə bərabəryanlı üçbucaq çəkməyə çalışaq burada bu formada. Tamam, bərabəryanlı üçbucağımız var artıq. Bunun iki tərəfin verilib bizə. 8 15. Bilirik ki bərabəryanlı üçbucağın yan tərəfləri bərabərdir. Yəni bura da 8 olsa, əgər bura da 8 olmalıdır, bura 15 yazaraq. Bu mümkündür. Yəni bu bir problem yoxdur. Üçbucaq bərabərsizliyini də ödəyir. Toplasaq nə olar? 31 edər amma bizə deyir ki ən çox olsun. Ən çox olması üçün o, oh, qayıtaraq ən çox olması üçün nə edəcəm? Müstələri siləyəm, 15-i yan tərəflərə yazacağam. Yəni bura 15-dirsə, axı bərabər yanlı üç bucaqda bura ilə bura bərabərdir. Onda bura da 15 yazaram. 8 aşağı endirəcəm. 15 ilə 15-i toplayanda 30, üstə də 8 gələndə MDC 38.70 olacaq. Deməli, perimeter ən çox 38 olmuş olar. Desəydi ən az hə, onda 31 götürmüş olardı. Belə, deməli 31 də doğru cavab. D variantına uyğun gəldi. 32-ci sual adi bir hesablamadır, yəni bu sual sizə asan gəlməsin, nə nöqtəyə nəzər edirəm, yəni sual asandır, amma bu tipli suallarda təbii ki, sizin qarşınıza çıxmış olacaq. Hesablamadır. İlk öncə əlbəttə hesablamada mötərizələrin daxili həlli olur, yəni tənlik falan deyil. Ən daxildəki mötərizəyə baxıram. 2 + 2-dir. Bunu edəcək 4 etmiş olacaq. Yəni bunu silib bax buranı. Yerini 4 yazaram elə davam sürdürmək üçün belə edirəm. Qaldı bir dənə mötərizəmiz. Bu mötərizənin içə baxıram. 8 4-ə vuranda 32 edəcək. Deməli bütün bu mötərizəni silib yerinə elə 32 yaza bilərəm. Sonra artıq mötərizələr bitdisə vurma bölməyə keçirik. 32-ni vuracam 2-yə. Edəcək 64. Yəni burda nə qaldı? 30 üstə gələk. Bax burdakı 30dur. Burası elə də 64 hamısı birlikdə. Bunun da üzərinə gələk 8. 30-un üzərində 64 gələndə edər 94, üstə də 8 gələndə 102 cavabını almış oluruq. Deməli, düzgün cavabımız E variantına uyğun gəldi. Növbəti 33-cü suala keçirik. Sinifdəki 15 şagird bir-birinə öz şəkillərini hədiyyə etdilər. Cəmi neçə şəkil lazım oldu? Yəni bu da ehtimal nəzəriyyəsində öyrəndiyimiz bir məsələ tipidir. 15 şagird. Məsələn 15 şagird olmasın. Gəlin sadə bir nümunə göstərək. Məsələn 3 şagird var. Onlar hamısı bir-birinə hədiyyə verəcəklər. Məsələn birinci ikinciyə verəcək. Bu da buna qaytarıb verəcək. Yəni hədiyyələr qarşılıqlı şəkildə verilir bir-birinə. Yəni əyani olaraq belə təsvir edə bilərik. Hər şagird neçə nəfərə hədiyyə verdi? Əlbəttə 2 nəfər. Yəni özünə hədiyyə verə bilməz də, düzdürmü? digərlərinə verir. İndi biz məsələn düşünürük ki, sinifinizdə 15 şagird var. Məsələn, şagirdin birinin adı Əli idi. Siyahıya üzə baxırıq, birinci Əli. Əlinin neçə nəsinə sinif yoldaşı var? Özü ola bilməz burda. Əlbəttə özündən başqa 14 nəfər var. İkinci adam, nə bilim, Vəli filanca. Hamsını 14 nəfərdir. Siyahıda neçə nəfərimiz olacaq? 15. 15 şagirddir, hər biri 14 dənə hədiyyə gətirib. Deməli nə etmək lazımdır? Sadəcə və sadəcə 15-i 14-ə vurmaq lazım olacaq, dostlar. 15-i də ə, belə deyək, 14-ə vursaq 210-u almış olacaq. Yəni doğru cavabımız olur A variantdır. Qısası olaraq bunun düsturu nədir? n vursun n-1, yəni hədiyyə verdiyimiz zaman bax bu düsturdan istifadə edə bilərik. Şagirdlərin sayı 1 vahid əksinə vurub cavab almış oluruq. Yəni məntiqi də budur, dediyim kimi, belə siyahı düşünün. Hər şagird özündən başqa, yəni bir nəfər az hədiyyə gətir, yəni bir sayda az hədiyyə gətirir. Bax bu n şagirdlərin sayında m-1-də hədiyyələrin sayı kimi düşünə bilərik. Növbəti 34-cü suala keçdik. 40 hektar ərazinin 1/5 hissəsində çovdar, qalan hissəsin qalan ərazinin yarısında isə taxıl əkdilər. Boş qalan hissəni isə otlaq kimi istifadəyə verdilər. Otlaq sahəsi neçə ar olduğunu hesablayaq. Diqqətli olun, burada arlanı istəyir bizdən. İlk öncə bu ərazini bu formada, qrafik formada təsvir edək. Deməli 5 hissəyə böləcəm. 1-ci hissə, 2-ci hissə, 3-cü hissə. Bu da oldu 4-cü və 5-ci hissələr. İndi şərhdə nə deyir? 1/5 hissəsini bax ümumi 40 hektardır bu. Bunu qeyd edək. Ümumi ərazimizdir. Bura 40 hektardır. Bunun 1/5 hissəsini Çovda rəkpilər. Bax 5 dənədən biri bura Çovdur. Qalan ərazinin yarısına. Qalan ərazimiz nədir? Bax buradır. 45-i 5-ə bölsəm nə çıxır? 8. Deməli, 8 hektara çovdar əkdik. Yerdə nə qədər qalır? 40-dan 8 çıxıram, qalır 32. Bu 32 hektarın yarısında isə taxıl əkdilər. Buranın yarısı nədir? Baxın, yarısı bura olacaqdı, 2-dən istiyə bölsək belə. Bura da taxıl olur, yəni bura da. Deməli, nə qədər oldu? Hər biri onsa 8-dirsə, yəni bu otlaq üçün olanlar. Bura da otlaq, bura da otlaq olur qalan hissə. 16 hektar da otlaq kimi istifadə olunacaq. Diqqətli olun, cavab 16 deyil. Yəni otlaq sahəsi 16 hektardır. 16 hektarı biz ara çevirməliyik. Hektarı ara çevirmək üçün bildiyimiz kimi 100-ə vurmaq lazımdır. Yəni 1600 ar etmiş olacaq. Doğru cavabımız 34-cü sualda C variantına uyğun gəldi. Növbəti 35-ci sualımıza keçid edək. 40 yaşlı ananın 4 övladının yaşları cəmi 20-yə bərabərdir ən azı neçil keçməlidir ki, uşaqların yaşları cəmi ananın yaşından çox olsun. Bu nə ədədləri qoyub da yoxlaya bilərsiz, amma vaxt aparar. Bəs nə yazırıq riyazi olaraq? Məsələn, fərz edirik ki, bu hadisə nə bilim n ildən sonra baş verəcək. N nədir burada? N ola bilər nə bilim 10 il, 15 il, yəni hər hansı bir ədəddə bilmirik. 40 + n. Yəni n ildən sonra ananın yaşı nəçə olacaq? n qədər artacaq. Məsələn, 5-dirsə 45 olacaq, nə bilim 10-dusa 50 olacaq və s. Amporta bərabər yazmayaq. Deyir ən az neçə il keçməlidir ki, uşaqların yaşları cəmanın yaşından çox olsun. Aha, çoxcən yəni, böyük olsun də. Uşaqların yaşları cəmi hal-hazırda 20-dir. Neçə uşaqdır? 4. 4 uşaqda isə hər birinin yaşı nə qədər artacaq? Əlbəttə ki, n qədər artacaq. Ona görə yazırıq 4n. İndi bunu riyazi olaraq hesablasaq, 40-dan 20 çıxıram, 20. 4n-dən də n çıxanda 3n qalmış olur. Ha burada artıq kəsrə gələcək. Kəsrdə biraz çaşqınlıq yaşaya bilərsiniz. Üz bunu dördün üstə keçirsiniz. Yəni bunu bacarmalısınız mütləq sürətdə ki, məsələn 23-ü böləndə hansı natural ədəd düşür? Yəni təxminən hansı natural ədədlər arasındadır? Bunu mütləq sürətlə bilməliyik. İndi burada da m burada qalır 20-ni bölürük 3-ə. 20 bölünsün 3. 23-ə böləndə ne dəfə düşür? Təqribən düşür 6 dəfə. 6 * 3 = 18. Yəni 7 dəfə olmaz da? İyisə o artıq çox olur. İndi burada da deməli cavab elə 7 olmuş olacaq. Məsələn, n-nin yerinə 6 yazsaz, 6 üçüm nə edir? 18. Yəni 6 il keçsə, uşaqların yaşları cəmi onun yaşını keçmir. Amma 7 yazsaq, 7 üçüm 21, bax burada. 21 dəqiqən də 20-dən böyük olmuş olur. Deməli, ən azı 7 il keçməlidir ki, uşaqların yaşları cəmi ananın yaşının ötüb keçmiş olsun. Doğru cavabımız olur E variant. Yəni, həm yaş məsələsidir, həm də bərabərsizlikdir. X-in birgə tətbiq olmuş oldu burada. Ümumiyyətlə olaraq, yəni orta səviyyəli sual kimi düşünmək olar. Növbəti sualımız da bərabərsizliklər bölməsinə aid olan bir sual tipidir. Burada da biraz məntiqi ə, belə deyək, düşünmək lazım olacaq. B-nin qiyməti 4-dən böyük, 8-dən kiçikdir. Yəni B > 4-dən kiçikdir 8-dən və C 3-dən böyük, 9-dan kiçik olarsa 2c - b ifadəsinin ən böyük qiymətini tapın. 2 dənə ədəddir. Birindən o birinin çıxacağam və cavab ən çox olmalıdır. Cavab ən çox olması üçün nə etmək lazımdır? Bunu bacardığım qədər böyəcəm, bunu bacardığım qədər kiçik götürəcəm. Yəni c-nin ən böyük qiymətini götürməliyəm. C-nin ən böyük qiyməti nə ola bilər? C ən çox 8 ola bilər. C yerinə 8 qoyanda, yəni 9-dan kiçik olmalıdır. D nis olacaq deməli 8-i 2-yə vuraanda 16 çıxılsın. B-nin də ən kiçik qiymətini götürməliyəm. B nəçə ola bilər? 5. 16-dan 5 çıxanda 11 qalmış olacaq. Deməli bu ifadənin ən böyük qiyməti 11 ola bilər. Doğru cavab 36-cı sualda E variantına uyğun gəlir. Burda yəni B-nin yenə məsələn 7 götürsəsəz 16-dan 7 çıxanda 9 qalar. Görürsüz, qiymət azalır. Bizə lazımdır ki, bu ən çox olsun və ya da C-nin yerinə 4 götürsəsəz 4 2 8 Nə bilim 8-dən nə çıxırsan, çıx burdakı ədədlərdən, cavab daha kiçik olacaq. Biraz məntiqi düşünürük. Yəni bu tipli suallar iki formada sizə təqdim olunur. Bir toplama ilə düşür, toplama ilə düşdüyü zaman hər ikisinin ən böyük götürürük. Yox, çıxma ilə düşürsə, yəni bunun da ən böyük qiymətini soruşursa bizdən, onda nə edirik? Birincinin ən böyük götürməliyəm, azalanı çıxılan da ən kiçik götürməliyəm ki, fərq ən böyük olmuş olsun. Növbə 37 37-ci suala keçək. İki rəqəmli ədədlərin yazılışında neçə sayda 7 rəqəmi istifadə olunmuşdur? Aha. Baxın, ümumiyyətlə belə bir qaydamız var ki, otur bunu bir-birə yazmırıq da. 1-dən 99-a qədər ədədlərin yazılışında hər bir rəqəmlə 20 dəfə istifadə olunur. İstisna 0-dır. A bunu bir an səliqəli yazaq, OK. Bununla bağlı, yəni məlumatı olmayanlar varsa, YouTube-da bu formada yaza bilərsiniz ki, ə, Ədəd rəqəm məsələləri və ya kitab səhifələnməsi Nail Sadıqov. Bu formada yazsam, yəni detallı formada tanış ola bilərsiniz. Bütün növ sualların izahları var və bu da təsrimin üstün istifadə etdiyi sual növlərindən biridir. Çünki çətinlik çəksə şərhlənməsində yaza bilər və ya da bizim əlaqə nömrəmizə yazaraq linki əldə edib baxa bilər dostlar. Yəni problem deyil bu da. Deməli, qeyd etdiyim kimi 1-dən 99-a qədər hər bir ədəddə da dırsı bütün rəqəmlərdən 20 dənədir. İstisna 0-dır, 0-dan 10 dənədir. 10, 20, 30, 40, 50, 60, 70, 80, 90. Hətta 10 demirisəm, 90-dən alacaq. Niyə? Çünki 10, yəni 10-dan 90-a qədər 9 dənə, hərəsində də bir dənə 0 var və əslində deməli 9 dənə 0-ımız olmuş olur. İndi bizə deyir 7 rəqəmli ədədlər, 7-dən də 20 dənədir. Amma bizə iki rəqəmli deyir axı. 1-dən 99-a qədər ədədlərin içərisində bir dənə 7 tək rəqəmli ədəddir. Deməli cavab Yəni iki rəqəmlər hansıdır? 17, 27, yəqin ki 37. Belə-belə bir dənə 70-lərdə diqqətli oluruq. 70, 71 və 77-nin özündə 2 dənə 7 var. Bax bunda nəzər alın. Bəzi müəllimlər orada diqqətsizlik edirlər. Assalam. İndi burada təbii ki, hamısına bir-bir təoxunmaq istəmirəm, yəni vaxtınıza zəlməyək. Ümumiyyətlə zəhmət olmasa, baxmayanlar varsa, həmin dərsə baxıb bütün növlər qeyd etdiyim kimi orada izah olunmuşdur. 38-ci sual. 5-ə böldükdə qalıqda 3 alınan 4 üç rəqəmli ədədin cəmi ən az neçə ola bilər? Deməli 4 dənə ədədimiz olacaq. Birinci ədəd üstə gələk, ikinci ədəd üstə gələk, üçüncü ədəd üstə gələk, dördüncü ədəd. Bu 4 ədədin cəmi ən az olmalıdır. Ən az olması üçün əlbəttə ədədləri də ən kiçik götürməliyəm. 5-ə böləndə qalıqda 3 alınan üç rəqəmli ədədlər. 100-ü 5-ə bölsəm qalıq qalmır. Deməli 101-i bölsəm qalıq 1, 102-ni bölsəm qalıq 2, 103-ü bölsəm qalıq 3. Deməli birinci ədədimiz 103-dür. İkinci ədədimiz nəçə olacaq? İkinci ədədimiz də 103 olacaq. Çünki şərtdə fərqli sözü yoxdur. Baxın, bu Miq imtahanlarında çox düşür. Yəni son olaraq məsələn bu videonu çəkməmişdən əvvəl Miq 2021-də də bunun oxşarı var. Yəni baxa da bilərsiniz özünüz. Instagram-da da bununla bağlı paylaşımlar edirik tez-tez, yəni bu tipli suallarla tanış ola bilərsiniz. Yəni 5-ə böldükdə qalıqda 3 olan 4 fərqli üç rəqəmli ədəd desəydə onda 103, digəri 108 olardı. Yəni 5-5 artırırdıq. Amma fərqli sözü yoxdursa, kim məndə məhdudiyyət qoyur ki, burada 103 götürə bilmərəm. Onda hamsını 103 yazacam. Niyə hamsını 103 yazıram ki, cəm ən az olsun. Xəstə olun. 4 dənə 103-ü toplayanda nə çıxacaq? Deməli, 400 12 70 olacaq. Doğru cavabımız 38-ci sualda C variantına uyğun gəldi. Davam edək. Od 19-cu suala baxırıq. Kater məsələsidir. Yəni burada teploqoddu sadəcə. İki şəhər arasındakı məsafə 300 kilometrdir. Teploqod bu məsafəni gedib qayıtmağa 25 saat zaman sərf etdi. Yəni gedib gəlmək 25 saatda başa gəlib teploqod üçün zaman nöqteyi nəzərdən. Teplohodun axına qarşı olan sürəti 20 kilometr/saat olarsa, axın istiqamətində olan sürətini tapın. Baxın. Belə düşünək. İki şəhər arasındakı məsafəmiz 300-dür. Yəni təbii ki, bu çay üzərində olan şəhərlərdir, teplohod gedirsə. Bu məsafəni gedib qayıtmağa 25 saat zaman sərf edib, axına qarşı sürəti 20 olur. Məsələn, bu axına qarşı olsun. Deyək ki, belə gedir teplohod. Axına qarşı sürət 20diksə, gedilən yolumuz bəllidir axı. Belə yəzirəm axına qarşı aq qısa qı. olaraq belə ifadə edirəm də vaxt itirməyək bərabərdir. Daha doğrusu oxla göstərək. Gedilən yolumuz neçədir? 300 kilometr. Gedilən yolu tapmaq üçün nə edirəm? Sürəti, yəni 20-ni vuracam zamana. Bu da T. Burdan T-nəyə bərabər olar? 320-yə böləsəm düşəcək 15. Deməli axına qarşı teplaxolut 15 saat zaman sərf elədi. Bax, cəmi gedib gəlməyə bunun 25 saat zamanı var. Bunu artıq 15-in gedəndə sərf etdisə, yerdə nə qalır? 25-dən 10 çıxıram, qalır 10 saat. Geri qaydanda nə isə kilometrə gələcək. Eyni şeydə 300 gedirsə, 300 də geri qayıtmalıdır də. Onda axın ilə, burdan yazaq, A axın ilə. Bunu aşağısından izah edəcəm. Yenə də həmin 300 kilometrdir. bərabərdir. Nə vuracam? 15 saatda belə deyim 25-dən 15-i çıxdım qaldı 10 saat. Yəni zamanımız bəllidir, qaydanda ondan 10 saat zaman sərf edəcək. Urulsun sürət. Sürətə V deyirəm. Burdan da V-niyə bərabərdir 300-ə bölürəm, düşür 30. Və salam qaydan zaman, deməli bunun sürəti axın istiqamətində olan sürəti 30 olmuş olacaq. Doğru cavabımız deməli 39-cu sualda C variantına uyğun gəldi. Növbəti 40-cı, yəni sonuncu sualımıza keçirik. Baxaq sualda nə deyir. Okay. Aydan hər kəsə bir ədəd olmaqla özünə və dörd dostuna şokolad aldı. Kassirə 10 manat pul verdi. Kassir ona 3 manat 80 qəpi pul qaytardı. Aydan dostlarına təxminən nə qədər pul xərclədi? Yəni təxmini olaraq götürəcək, görə hansına da yaxındırsa elə hesablayacağıq. Deməli özünə və dörd dostuna cəmi 5 dənə şokolad alır. 10 manat kassirə pul verdi, ondan 3.80-i çıxacağam. 10 manattan 3.80 çıxdığım zaman deməli nə qalacaq? 6 manat 20 qəpi qaytaracaqdır, düzdürmü? 6 manat 20 qəpi deyəcək 620 qəpik. Bu formada qeyd edə bilərik. E, yəni 10 manat olması üçün. Daha sonra bunu böləcəm. Yəni 620-ni böləcəm 5-ə. 620-ni niyə görə 5-ə bölürəm? Çünki 5 şokolad alıbdır. Birdən yazaq 620 bölünsün 5 bərabərdir 124 düşər o da. Yəni bir şokoladın qiyməti 1 manat 24 qəpiyə və ya da 124 qəpiyə bərabərdir. Sonda diqqətli olaraq Aydan dostlarına təxminən nə qədər pul xərcləyəcək? Aydan yəni özünə xərclədiyi pulu nəzərə almır, ha? Dostlarına xərclədiyi pulu nəzərə alacağıq. 4 dostuna pul xərcləyib, 4 dostu da belə deyək, hərəsində bir şokolad almışdı. 4-ü vuracam 124-ə. Görək nə qədər pul edəcək. 4-ü də 124-ə vura bilər 496 edər. 496. 496 nədir? Yəni 4 manat 96 qəpidir. 4 manat 96 qəp də nəyə yaxındır burdakılardan? Əlbəttə təxmini götürsək 5 manat etmiş olardı. Cəmi 4 manat fərq etmiş olurdu ümumilikdə. Belə, bununla da yəni sualların izahını sona gəlib çatmış olduq. Əgər videonu bəyəndinizsə və daha çox belə videolar hazırlamağımızı istəyirsinizsə, Nail Sadıqov YouTube kanalına abunə olmağı unutmusunuz dostlar. Əlavə olaraq sizə hər hansı fayda verəbildiksə İşə qiymətləndirdiyinizi göstərmək üçün bu videonu ətrafınızda olan digər insanlarla da bölüşərək həm onlara, həm də bizə özüşümüzdə dəstək ola bilərsiniz. Öz dəyərlə vaxtınızı ayırıp videoya baxdığınız üçün hər birinizə öz təşəkkürümü bildirirəm. Sağ olun, növbəti videolarımızda görüşərik. Hələlik.